الرحيم الحمد لله رب العالمين وصلى الله على محمد وآله الطاهرين وكم من ملك في السماوات لا تغني شفاعتهم شيئا إلا من بعد أن يأذن الله لمن يشاء ويرضى. Nə çox fərishtələr idi ki, onların şəfaəti fayda verməz. Məcər Allah izni verə. Özdə kimə istəsə və razı olsam. Butpərəslər butlara şəfaət məqamı inanırdılar. Əslən, bunlar yəqulûne hâulâ'i şufâ'unâ indəlləh. Yunus surəsinin 18-ci ayəsində deyirlər, bu butlar bizə vasitəçidirlər, şəfaətçidirlər Allah yanında. Əlbəttə, şəfaət ki, butpərəslər inanırdılar, dünyada şəfaətdir, nə ahirətdə. Çün butpərəslər ahirətə ki, inanmırdılar, qiyaməti ki, inanmırdılar. Məada inamları yox idi. Dünyada tədbir aləmində inanırdılar ki, Allah ki, yaraddı, yaradandan sonra daha aləmin tədbirində işi yoxdur, rolu yoxdur. Bunu fərishtələr bu işləri görürlər müstəqill. Və bu fərishtələr vasitəçi olsunlar, bunların işlərini düzəltməkdə dünyada. Əgər dağ var, dağa aid işləri var, yağış var, yağışa aid işləri var, yer var, yerə aid işləri var, günəş var, günəşə aid işləri var, hərəsinə bir dənə Rəbb inanırdılar. Rəbbul şəms idi, Rəbbul qəmər idi, ərbab inanırdılar və bunları vasitə bilirdilər işlərdə. Buru ki, Allah-u Teala, əvvəla, Kulli mələklər. İstəsələr şəfaət edəsinlər, Allah izni verməsə şəfaət olmaz. Butlar səhlidir. Butlara ki, Allah izni verməyibdir. Qabaqçı ayədə buyurdu ki, bunlar fəqət addılar, özüz qoymuşuz. Yəni, daşdan və ağacdan düzəlmiş bir butlar heç nə təsiri yoxdur aləmdə. Bunlar özlərindən müdafiə eləyənməzlər. Hələ qalsınlar, sizlərdən müdafiə eləsinlər, sizlərə himayəçi olsunlar. Bunlar hələ qalsın kənara. Aləmi mələkutda fərishtələr də istəsələr şəfaət eləsinlər, onların şəfaətləri də iki şərti vardır. Bir şərti şəfaət budur ki, Allah izni verə. Yəni, şəfi Allahın izni ilə şəfi olur, şəfaətçi olur. Allah razı olmasa, izni verməsə şəfaətçi olanmaz. Dünya şəfaətləri ilə fərqi var. Dünyada sən bir güclü adam tapırsan, bir idarənin, müəssisənin rəhbərinə təsir qoyan, ondan yuxarıdır. Bu, ona təsir qoyur. Deyir, ahirət və Allah dərqahında şəfaət bu mənaya deyil. Şəfaətdə Allah özü şəfii təyin eləyibdir ki, bununla yaxınlaşın mənə. Bunu istəyir, əzəmətini bildirsin, qədrini bildirsin, Allahın yanında yaxınlığını bildirsin, Allah özü təyin eləyibdir. Dünyavi şəfaətlərdə müdür təyin eləmir, çün o şəfaətçi güclüdür təsir qoyur. Amma Allah dərqahında şəfaət bəhsində öcür deyil, şəfi özü Allah tərəfindən təyin olunubdur. Pəs mən zəlləzi yəşfə illə bi izni. Heç kim şəfaət eləməz, məcər Allahın izni ilə. Allahın izni olmasa ki, şəfi ola bilməz. Bu bir. İkincisi də o adama ki, şəfaət olunur, hamı deyil. Limən yaşa, o kəsi ki, Allah istəsə, o kəsi ki, Allah istəsə və razı olsa, ona şəfaət edə bilər.
ki başqa ayələrdə bunu biraz izahat veribdi. O içi Allah onun dinindən razıdır və mərziyul dindir. Müsəlmandır, Allaha imanı var. Vaxtı Allaha imanı var, bu eləyə bilər şəfaətə düşsün. Amma heç Allaha imanı yoxdur. Heç Allahın yolunda deyil, bu şəfaətə düşməz. Pəs bir şəfi şərti var. O da budur ki, Allahın izni ola. Məşfuunləh. Məşfuunləh termindir. Yəni ona ki şəfaət olunur. O günahkara ki şəfaət olunur. O da bütün adamlar onun cərgəsində ola bilməz. O ki Allaha imanı var. O ki Allaha bir hesab təslimliyi var. Nüksanı da olsa, xələli de olsa, belə der ki Allahdan tam uzaqdır. Ona şəfaət olmaz. Ona görə namaz qılmayana şəfaət olmaz. Bir sıra günahlar sahibine şefaat olmaz. Niye? Çünkü aslında bunun tarzı davranışı Allah'ın rızayetinde değil. Şefaat oxşuyur bir nefer bir az nümre alıbdı. Ama o kadar az değil ki tam merhaleden uzak olsun. İndi qəbulluq nümre 10'dur bu 9 alıbdı. Ama da 1 alıbdı bu şefaat olmaz. Pes şefaatte iki şerti var. Bir şefi şertidir ki Allah'ın izni ola. Bir ona ki şefaat olunur şərtidir ki, o da Allah'ın razılığını bu həddə ki, dini razı ol Allah'ın onun dininə, o həddə çata, əməlində nüksan olsa, davranışında xələl olsa, onlar şefaate düşə bilər. Burada Allah-u Teala bükülü buyurur. Bunu kime istese ve razı olsa. Yani bu qaidə sisteminde salmayın. Gərək insan o qədər Allahdan uzaqlaşmaya, həmişə bu fikri dola ki, mümkün de Allahdan o qədər uzaqlaşdım ki, şəfaətə düşmədim. Eyni o ağaçlara oxşayır ki, bir ərxidən su geçir, ağaç əgər bu ərxə çox yaxın olsa, o sudan qidalanır. Amma həddindən çox uzaqlaşsa, kökü də gəlib çatmaz o ərxə və sudan qidalanmaz. Şəfaət yaxın olmaqdır. O hətta ki, ərxin içində də olmasın, tam düz adam olmasın da, köküvə su gələ bilə, köküylə eləyə bilərsən, bu əxtdən istifadə eləyə bilərsən. Pəs şəfaət Allahın dərgahında sistemi budur. İzn olunmalıdır. Bu putpərəst, putların ki izni yoxdur. Putlar aslan bu sahədə Allah-u Teala buyurur, İnhiyə əsmaun səmməytumuha. İn hiyə illə əsmaun səmməytumuha. Bunlar addır siz özünüz qoymusunuz. Başka bir şey deyil. Yani siz bu unvanı vermişsiniz şefaatçilik unvanın olarak. Allah ki bu unvanı vermeyibdir. Pes bu şefaat bu iki var qiyamətdə bu düz sözdür. Bu iki buta şefaat yoxdur bu da düz sözdür. Yani burada bəzilər çaşırlar. Allah-u Teala butlardan şefaati inkar eləyir. Butların şefaatçi olmağını inkar eləyir. Başqalarının şefaatini, misli firişteler, misli enbiya, misli evliya, bunların şefaatini bükülü olarak kabul edilir ama izninle. Allah buyurur ki, benim iznimsiz olmaz ama iznili olacaktı. Kur'an'da şefaatin asli kabuldü. Ama bu iki şartla ki, arz eledim xidmət üzere. Bu, Kur'an'ın yanaşmağın yolunu da örgədir. Quran bir yerdə inkar eləyir, baxılmalıdır ki, nəyi inkar eləyir? O əqidəni ki, butpərəstlər şəfaətə inanırdılar, butlarına onu inkar eləyir. Nəinki kullən şəfaəti inkar eləsin. İnnellezine la yu'minuna bil ahire la yusammunel melaike tesmiyetel unsa. Onlar ki ahirete imanları yoxdur. Bunlar mələhlərə ad qoyudular. Xanım adları və Allahın qızları kimi mələhləri təqdim edirdilər. Eyni halda ki buna heç sübutları yox idi. Məntiqsiz söz danışırdılar. İnsan bəzən bir səviyyədə tənəzzül eləyər. Hər nə danışır fikirləşməz. Hər nə danışır sübutuna diqqət eləməz. Və ma ləhum behi min elm. Bunlar
Bu dediklerine elmleri yok de, dediklerine subutları yok de. En yettebeune illa zan. Bunlar bu dediklerinde, bu akidelerde cumandan başkaya sövkenmirler. Ancak cumana sövkenirler. Ve inne zanne la yughni minel hakki şeyen. Cuman hakikatten bir şeyi özünde kəsb eləməz, özündə həqiqətdən bir şey yoxdur. Yəni insan cumanla özünə əqidə qurmaz. Cumanla, cumandan məqsəd o məntiqsiz və sübutsuz sözlərdir. Xiyalı da tutur, vəhmi də tutur. İnsan məntiq və sübut olmayan sözləri də tutur. Mohumat heç insan qəbul eləyər. Mohumata deyərlər zənn, məntiqsiz sözlər. Bəzi insanlar təsdiqləri məntiqsiz olar. Bəzi insanların inkarları məntiqsiz olar. Hər ikisi də çaşmadır. İnsaniyyət elmi cəhətində inkişaf eləsə, iki sahədə özünü kontrol eləyər. Onları ki, qəbul eləyir, təsdiq eləyir, onları burhanla, subutla təsdiq eləyər. Onları ki, inkar eləyir, təksib eləyir, danır, o da cinə burhanla, subutla. Əgər qiyaməti qəbul eləyir, subutla. Quran hər ikisində nəql eləyibdir. Butpərəslər, vaxtı butpərəsliyi qəbul elədilər, bu subutsuzdur, məntiqsizdir, bunun kökündə bir şey yoxdur. Hatu burhanəkum, in kuntum sadiqin. Əgər bu butpərəsliyə subutuz var, gətirin. Bu ailədə vurur en yettebeuna illa zan. Bunlar butpərəslikdə cumanla, xiyalla və xiyalları da bu idi ki, çün atababa dinləri idi, atababa dinləri əsasında bunu özlərinə əqidə tutmuşlar. Bilirsiniz, insan bəzən bir batil əqidəsi olar, batil yolunda da bu əqidəyə yetişər. Biri mərifət şinaslıqdır, biri həqiqət şinaslıqdır. Deyirsiniz, həqiqət şinaslıqda da ayrı yol gedirsiniz. Butpərəslik batildir, subutsuz sözdür. İkinci məsələdə bu yola ki düşmüşsünüz, yolunuz da düz deyəsdən. Butpərəsliyə yetişmişsiniz indi. Hər nəyə çatsaydınız bu yolundan da düz deyə. İnsan çurçurana təqlid yolu ilə də bir əqidə yetişir. Bu da mərifət şinaslıq problemizdir. Bundan həqiqət tapmaq olmaz. Bu yolla düşüncəyə yetişmək olmaz. Bu ki, atababa dinimdə belədir. Mən də məntiqsiz, sübutsuz, çorçurana mən də bunu qəbul eləyəm. Bu yol da düz deyil. Pəs həm mərifət şinaslıq, yəni bu yolla gedib tapmaq. Həm də o tapdığınız batil əqidədir. Butpərəsliyiniz da batildir. Butpərəsliyinizə ki, əsaslanırsınız. O da atababa dininizə əsaslanmaqdır, o da batildir. Bunu siz cumanla yaşayırsınız və cuman həqiqətdən bir şey sizə bəhrə verməz, həmişə məhrum olasınız həqiqətdən. İnsan təsdiqi də subutundan olmalıdır, inkarı da subutundan olmalıdır. Ya Rəsulallah, fəəriz əmmən təvəllə, ən zikrinə, o ki bizim yadımızdan üz çevirir, fəəriz, onu bırax. Əriz iki mənası var. Bir ərizin mənası Yunus peyğəmbərin işidir. Ki Yunus peyğəmbər o vaxt ki gördü, ümməti daha sözə baxmır, həddi qədər təbliğ elədi, həddi qədər hidayət elədi, amma sözə baxmadılar, onlardan uzaqlaşdı. Onları tərk elədi. Bu bir növ ərazdır, tərk eləmək. Quran ki bunu buyurur, la təkun ki sahibil hud. Quran ki bunu Rəsulullaha buyurur ki, sən balıq sahibi kimin olma, Yunus kimin olma ki, ümməti tərk eləyəsən. Pəs tərk mənasında dəyfə əriz. Vəhcurhum həcrən cəmilə. Əriz başqa ayələrdə izah olunubdur. Gözəl uzaqlaşma. Gözəl uzaqlaşma. Bu deyil ki, fiziki uzaqlaşasan. Bu deyil ki, insan tərk eləyə öz ümmətini. Çün bu gözəl uzaqlaşma deyil.
orada buyurur la tekun ke sahibil hut. Balık sahibi kimin olma. İnsan cəmiyyətin mətnində ola, cəmiyyətin içində ola, təbliğində ola, hidayətində ola, həm sözü ilə hidayət eləyə, həm işi ilə hidayət eləyə. Amma bu iki biri qəbul elədi, biri qəbul eləmədi, bunu nicaran eləməyə, bunu narahat eləməyə, bunu təsir qoymayə. İnsan öz işində ola, əriz yəni öz işində ol. Onun bunların qəbul eləməməyi sənin qəlbində reaksiya gətirməsin, narahat eləməsin, səni nicaran eləməsin, möhkəm iradə ilə işində ol. Fəəriz yəni işində ol. Nəinki bunları burax. Nə bu mənayədir ki, indi bir sözlər deyirlər, sözlərlərinə qulaq asma, işi gör. Sənə töhmət vuracaqlar, işi gör cinə. Əriz yəni bunlara iş davranışlarına, bunların reaksiyalarına, bunların söz atmalarına çox vaxtını sərf eləmə. Nəinki bunları tərk et. Hidayəti elə, bunların kənarında ol, cəmiyyətin içində ol. Amma bunlar səni yıxmasınlar, bunların sözləri səni məyus eləməsinlər. Əriz bu mənayədir. Pəs əriz bu ayə fəhcurhum həcrən cəmilə ilə izah olunmalıdır. Çün Qur'an iki cür e'razdan söhbət edir. Bir e'raz tərkiləmək mənasındadır. Ki Yunus Peyğəmbər bu işi gördü. Allah-u Teala bunu tənqid edir. Deyir, la təkunca sahibil hud. Bu Yunusin tayı olma, tərkiləmə ümməti. Bir e'raz da var, səni nicaran eləməsin, səni narahan eləməsin, səni məyus eləməsin, səni ruhən, ruhu sarsıtmasın ki, niyə bu qəbul eləmədi, niyə bu belə oldu. Ma ənzəl taha, bu Qur'anı sənə nazil eləməmişik li təşqa, ta sən özü və əziyyətə salasan, nicarancılığa salasan, sən deməlisən və cəmatın içində ola-ola de, və lakin fəəriz əmmən təvəllə ən zikrina. Burax, burax nə tərk elə, burax yəni nicaran olma, narahat eləməsin səni. O iki bizim zikrimizdən eraz eləyir, üz çevirir. Onlar səni narahan eləməsinlər. Zalikə məbləğuhum minəl ilm. Bunlar onların düşüncələrinin miqdarıdır. Bir bələm düşünürlər. Bunlar dünyadan düşündükləri bu həddədir. Bundan çox düşünə bilmirlər dünyadan. Burur və ləm yurid illəl həyatət dünya. Bunlar dünya həyatından başqa-başqa şey istəmirlər. Bunların davranışlarında düşüncə qədərləri budur ki, ölüm ilə həyat bitir və yer-göydə elə bu həddəçici görürlər. İki dənə səhvi düşüncələri var. Bir ölüm barəsində səhvi düşüncələri var. İkincisi də ölümdən əlavə yer-göydə fəqət aləmdə bu yer-göy ki gözləri ilə görürlər, bilirlər. Bu bələmdir bunların miqdarı düşüncələri. Əvvələn ölüm həyat qutulmur. Ölüm insan dəridən qutulur, qabıqdan çıxır, çürümür, qabığından çıxır. Eyni o cücə ki qabığından çıxır, yeni bir həyata, geniş bir həyata gəlir. Ölüm də öcürdür, çürümək dəyi. İkinci cəhətdə fəqət aləm bu gördüyümüz aləm dəyi. Aləm vüsətlidir. Aləm mələkutu var, fəqət bu təbiət dünya aləmi deyil. Amma bunlar miqdar düşüncələri, çaşmaları, bundadır ki, bu iki sahədə çaşıblar. Əssəlamu aleykum və rəhmətullah və bərəkatuhu.